Milli Məclisin yaz sessiyasının növbəti plenar iclas keçirilib. Spiker Sahibə Qafarovanın sədrliyi ilə keçirilən iclasın gündəliyinə 15 məsələ daxil edilib. Plenar iclasda dövlət qulluğu haqqında qanuna dəyişiklik layihəsi müzakirəyə çıxarılıb. Qanuna dəyişiklik layihəsi müzakirələrdən sonra səs verməyə çıxarılaraq qəbul edilib. Əslində heç bir narahatçılıq yoxdur. Çünki xüsusi vurğuladım ki, cənab prezidentin həm fərmanında, həm də əsasnamənin təsdiqi də bağlı olan fərmanda Xüsusi nümayəndəlik institutunun birincisi işğaldan azad olmuş ərazilərdə yayılması nəzərə tutulub. Yəni bu ancaq müəyyən bir ərazidədir. Deməli Azərbaycan bütün ərazilərinə şamil olmur. Hələlik bu günə şamil olmur. İkincisi əsasnamə hazırlanarkən bu işçi qrupu yerli icra hakimiyyəti orqanlarının da əlbəttə ki əsasnaməsinə diqqətlə baxıblar. Yəni bu gün siz iki əsasnaməni müqayisə etsəz mövcud Yerli icra hakimiyyəti haqqında əsasnaməni və xüsusi nümayəndələr haqqında əsasnaməni demək olar ki, kəsişən nöqtələr çox azdır. Çünki funksiyalar fərqlidir. Xüsusi nümayəndələr, belə qısa deyim, ərazi ilə bağlı fəaliyyət göstərir. Əhali ilə bağlı fəaliyyət icra hakimiyyəti orqanlarına bağlıdır və ancaq bir neçə misal çəkə bilərəm, bu çox kiçik misaldır. Məsəl üçün, əsasnamədə siz görə bilərsiniz ki, Mənzil 3-cü maddədə mənzil kommunal təsərrüfatı sahəsində dövlət siyasətinin həyata keçirilməsində iştirak etmək belə bir element var. Bəli. Bir neçə halda ancaq yerli icra hakimiyyəti haqqında əsasnamə, yəni mövcud əsasnamə o uyğunlaşdırılacaq yeni xüsusi nümayəndələr haqqında əsasnamə. Amma bütövlükdə sənədlər tamamilə fərqlidir. Funksiyalar fərqlidir. Səlahiyyətlər və status da gördüyünüz kimi fərqlidir. Yəni burada heç bir halda Siz dediyiniz kimi, nəinki iki hakimiyyətlik, belə şeylər baş verə bilməz. Çünki səlahiyyətlər, funksiyalar fərqlidir. Amma əlbəttə, onu vurğuladım çıxışımda, bu idarə etmə üsulu yeni yaradılan, əsasnamələ, əlbəttə, özünü doğrultmuş olsa, daha effektiv görünsə gələcək üçün, cənab prezident bu barədə özü, fikir söyləmişdi, o gələcəkdə Azərbaycanın digər ərazilərində də tətbiq olunması ehtimalı mövcuddur. Amma hələlik heç bir halda səlahiyyətlərdə, funksiyalarda, vəzifələrdə üst-üstə düşmək elementləri mövcud deyil. Qeyd edək ki, parlamentin plenar iclasında Azərbaycanda buğdanın idxalı və satışı, buğda ununun və çörəyin istehsalı və satışı daha 3 il vergidən azad olunub. Bununla bağlı vergi məcəlləsinə dəyişiklik layihəsi parlamentin plenar iclasında ikinci oxunuşda müzakirəyə çıxarılıb. Başqa sözlə vergidən azad etmək 2024-cü ilə dək davam edəcək.